Hər vaxtınız xeyir olsun. Çox maraqlı kek hazırlayırıq sizinlə. Qaba əlavə edirik 3 ədəd yumurta, üzərinə 3 yemək qaşığı şəkər tozu və ağarana qədər qarışdırırıq. Əlavə olunub üzərinə 3 yemək qaşığı süd, soyuq şəkildə, 3 yemək qaşığı un, 3 yemək qaşığı manlı, 1 paket qabartma, və 1 paket vanil. Yenidən qarışdırırıq. Üzərinə əlavə edirik 3 yemək qaşığı duru yağ. Bu reseptdə hər şey demək olar ki, 3 yemək qaşığı istifadə edilir. Və artıq gördünüz, xəmirimiz hazırdır. Bişirəcəyimiz qabı gətirdik, içərisini biraz duru yağla, fırçayla yağladıq və xəmirə əlavə edirik qabın içərisinə. 3-4 dəfə stola vuraraq 180-200 dərəcədə bişiririk. Sonra qaba əlavə edirik 1 stakan şəkər tozu və 2 stakan süd şəkəri içərisində həll olana qədər qarışdırırıq. Keksimiz artıq bişdi, tam hazırdır. Keksi deşdəkləyirik hər tərəfindən və hazırladığımız südü keks tam soyuq halda üzərinə tökürük və siz südü əlavə etdiyiniz zaman diqqət edin, əgər çox olsa hamısını istifadə etməyə də bilərsiniz və keks tam bu südü öz canına çəkməlidir. 2-3 saatdan sonra süfrəyə verə bilərsiniz və artıq mən süfrəyə servis edirəm. Keksin üzərinə mən fıstıq əlavə elədim. Hər kəs öz zövqünə görə nə istəsə əlavə edə bilər. Çox gözəl, yumyumuşaq, pambıq kimi alınır. Sizlər də hazırlayın, dadın. Əminəm ki, bu reseptdən çox razı qalacaqsınız. Hazırlayanlara indidən nuş olsun söyləyirəm. Videonu izlədikdən sonra əməyimizə, əziyyətimizə qiymət verərək bəyənməyi, fikirlərinizi bölüşməyi sizdən rica edirəm. Sizin fikirləriniz bizim üçün çox önəmlidir. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.